Dekabrın 3-də Bakıda yol hərəkəti təhlükəsliyinə həsr olan layihəyə start verilib. Təhlükəsizlik kəməri sizi həyata bağlayır adlı layihənin məqsədi insanları təhlükəsizlik kəmərinin əhəmiyyəti, mahiyyəti və düzgün istifadə qaydaları haqqında məlumatlandırmaqdır. Mən uşaqlara tövsiyə edərdim ki, arxada oturanda kəmərləri bağlasınlar, qabaqda oturmağa 12 yaşdan kiçik uşaqlar oturmasın və bununla da bəzi qəzaların səbəbini qarşısına alsınlar. Bakı Şəhər Baş Polis İdarəsinin Dövlət Yol Polis İdarəsi, HED Akademi Azərbaycan və Park Bulvarın birgə təşkilatçılığı ilə keçirilən layihədə uşaqlar yol hərəkəti ilə bağlı mahnı və şeirlərini səsləndirib, yol təhlükəsizliyi ilə bağlı səhnəciklərini nümayiş etdirib. Layihə çərçivəsində Azərbaycanda ilk dəfə HED Akademi Azərbaycana məxsus aşma əleyhinə simulyator təqdim olunub. Hazırda içərisində olduğum bu avtomobil qəza anını simulyasiya edəcək və təhlükəsizlik kəmərinin nə qədər önəmli olduğunu nümayiş etdirəcək. Məqsədimiz bu kimi tədbirləri təbliğatını aparmaqla yol təhlükəsini təmin etmək və bütövlükdə yol qəza hadisələrinin qarşısını alınmasıdır. Ən azından bunu əyanı olaraq göstərməklə çalışırıq ki, hərəkət zamanı sürücülər təhlükəsizlik kəmərindən istifadə etmənin vacibliyini bilsinlər. Bizim göstərdiyimiz bu simulyator vasitəsilə insanlara çatdırmaq istəyirik ki, kəmər sizi maşını aşma vaxtında necə saxlaya bilər və kəmərin buradakı funksiyası qəza anında sizə dəyə biləcək zədələri minimuma endirmək. Yəni məqsəd budur. Layihə noyabrın 5-nə qədər davam edəcək. Xanım Nağıyeva, Vüsal Vidadoğlu, Elmin Laçınov, Azərtac.